Hindistanın Ali Məhkəməsi iyulun 11-də inəklərin kəsilmək məqsədilə ticarətini qadağan edən hökumət qərarını dayandırıb. Başnazir Narendra Modi hökuməti bu ilin mayında onların yalnız kənd təsərrüfatı məqsədləri üçün alınıb-satılması barədə qərar qəbul edib. Hökumət inəyin kəsilməsini qadağan eləmişdi. Hindistanda müqəddəs sayılan inəyin kəsilməsi artıq bu ölkənin əksər rayonlarında qadağan edilib. Amma müsəlmanlar hesab edir ki, hökumətin bu qərarı milyonlarla insanın çalışdığı ət və dəri sənayesinə, onların dolanışığına ziyan vurur. 1 milyard 300 milyonluq Hindistan əhalisinin 14%-ni müsəlmanlar təşkil edir. Hindistanın ət və dəri sənayesi il ərzində 16 milyard dollardan çox gəlir gətirir.